Qaymaq kimi dadlı, simetan kimi möhkəm qatıq hazırlamaq istəsəniz, videonu sona qədər izləyin və yaddaşa verməyi unutmayın. Evdə qatıq hazırlayarkən diqqət etməli olduğumuz ən vacib məqam südü yaxşı bişirməkdir. Çalışın südü mütləq yaxşı qaynadın. Bişirmə prosesini çəkməyi burada unutmuşam. Sonra südü ilıq hala gələnə qədər saxlayın. Yoxlamaq üçün isə serçə barmağınızı südə batırın. Əgər barmağınızı yandırmırsa, deməli mayalanmaq üçün hazırdır. Mayası üçün isə 1 litr südə 1 xörək qaşığı qatıq, 1-2 qaşıq ilıq süd, yarım çay qaşığı şəkər tozu, çay qaşığının ucunda duz. Bunları yaxşıca qarışdırıb südə əlavə edin və qarışdırın. Sonra qabın ağzını bağlayıb bükün və təxminən 2 saat mayalanmağa qoyun. Qatıq hazır olduqdan sonra qapağını açıq şəkildə soyuducuya qoyun ki, artıq suyu çəkilsin və daha möhkəm olsun. Bu qaydalara əməl etsəniz, sizin də qatığınız çox gözəl və daş kimi möhkəm alınacaq. Daha çox faydalı resept və məlumatlar üçün səhifəmi izləməyi unutmayın. Hələlik!